fonunda Qürur Şəhid Ailələrinə Dəstək İctimai Birliyi Qarabağ Media Assosiasiyası ilə birgə 44 günlük Qarabağ müharibəsinə dair tədbir keçirib. Tədbir Bərdə şəhər 6 saylı tam orta məktəbində baş tutub. Qürur Şəhid Ailələrinə Dəstək İctimai Birliyinin həmsədri Bəxtiyar Hüseyev əvvəlcə 44 günlük müharibədən bəhs edərək, Azərbaycan xalqının əzmkarlığından, qəhrəmanlığından danışıb. Tədbirin məqsədini izah edərək bildirib ki, 44 günlük müharibə vaxtı media nümayəndələri, jurnalistlərin də böyük fədakarlığı olub. Onlar atəş altında həyatlarını təhlükəyə ataraq cəhvə xətində operativ xəbərlər hazırlayıblar. Bununla yanaşı Bəxtiyar Hüseyev onu da qeyd edib ki, Bərdə şəhəri raket hücumuna məruz qalan zaman şəhidlərin dəfn mərasimləri və ondan sonra şəhid ad günlərinin il dönümlərini işıqlandırmasında da jurnalistlər yazılar yazıb, reportajlar hazırlayıblar. Bugünkü tədbirin də məqsədi istər cəhbə xəttində, istərsə də arxa cəhbədə iştirak etmiş bütün jurnalistlərin daha geniş şəkildə fəxri fərmanlarla qiymətləndirilməsidir. Tədbirdə söz alan media nümayəndələri çıxış edərək təəssüratlarını bölüşmüş, 44 günlük Qarabağ müharibəsində göstərilən fəaliyyətə verilən qiymətə görə Qürur Şəhid Ailələrinə Dəstək İctimai Birliyinə minnətdarlıqlarını ifadə etmişlər. Sonda 30-a yaxın media nümayəndələri fəxri fərmanla mükafatlandırılıblar. Diqqətinizi qaydını göstərmiş olduq. Çox sağ olun.